Müdafiə Naziri Zakir Həsənovun göstərişi əsasında işğaldan azad olunmuş torpaqlarda hazırda 2 səhra tibb ospedalı və bir neçə tibb məntəqəsi 24 saat hərbi qulluqçulara xidmət edir. Bunu Müdafiə Nazirliyinin Tibb Baş İdarəsinin rəis müavini polkovnik Elxan İbrahimov deyib. O, həmçinin bildirib ki, 44 günlük döyüşlər zamanı silahlı qüvələrin hərbiçiləri və yaralılar arasında koronavirusa yolxan olmayıb qeyd edək ki, Vətən müharibəsi zamanı Müdafiə Nazirliyinin 159 tibb işçisi yaralanıb, 9 həkim, 7 felçir, 26 sanitar şəhid olub.